işarə edən Sure-i Mübarəkəyi Tur, ayat-i 17 ta 22. Yəni bu cür ərz eləyək ki, padaş və əcri müttəqilər ki, oruç tutublar, namaz qırıblar və müvəffəq olublar, axirətdə nəticəsi hara yetişəcək? Bəli. Allahın vədələri... Əlbəttə, təkcə oruç tutmaq, namaz qılmaq deyil. Eyni zamanda hamısını riayət ediblər. Yəni, oruç tutmaq bir quşəyə məsuliyyəti müsəlman yaşamaqdır. Mühim məsələdir özdə. Mühim məsələ, çox mühim məsələdir. Bəlkə ki, kilas-ı Ramazanda adam tərbiyyət olar, nəfsi islah olar. Və Allah ilin hamısında gərək biz eləmi mümin olaraq müttəqi olaq. Mən mütəqi eləmişəm. Müttəqilər ki, bu dünyada Allahın sözünə baxırlar, itaat edirlər. Qiyamətdə bulan sərnimişçiləri, pağdaşları nəcürdür? Sure-i Mübarəkəyə Tur 17-ci ta 22-ci ayə kimi bərrəsini yanaşam təfsirlərdə. Neçə dənə bulanın nəticəsindən əzləyirəm? Bəli. Biri budur ki, behişdə bulan Allahın lütfindən ənva-i bağlarda və neymətlərdə olacaqlar. Bu bir. İkincisi, neymətlər bir qədri fəravandı ki, kamiyabi betul kamil. Nişad, deyib külmaqlar, xoşhallar. Bir qəl məruf xiddəyəcək. Elə o cədisaq behtər, ana dili olar. Ondan sonra, kim bular təqva rayət ediblər, Allahın sözünə baxırlar bu dünyada, özlərin günahdan hifz ediblər, Allah bunları qiyamətdə əzab-ı cəhənnəmdən hifz eləyəcək. Gedəcəklər behişdə belə əninə uzununa kef eləyəcəklər. Əninə uzununa. Adam tamaha düşür bu təfsirdə görəndə ki, müntəxu cəhət təqvani rəyata nəticəyə müttəqi yaşamaqdır. Və Allah müftümət canı verməzdə bura nəticə zəhəmatdır. Ondan sonra Allahın nimətlərindən behişdə azadi kamil. Heç günə məhdudiyyət yoxdur. Hətta baxırdım ki, ağaçların meyvələri ki var, şəhər birinin qəddi kutahı ola, ağaçlar ucada ola. Qulur ki, qotufaha tədlila. Ağaçlar gələcəklər, gələcəklər düz bunun ağzının müqabilinə. Bir zəhməti yoxdur o Allahın nimətlərindən bəhrəmənd olmaq. Hacı, çox təşəkkür edirəm. Bunları sürətlə keçməyin, bu ayələr həqiqətən danışmalıdır. Mən sürətlə keçirəm, bəni baxın deyil. Bəli, dünyada yiyibişməklərin bir zəhməti də var da. Orada nəticəyə giymişmə, əsələn, müşkili yoxdur. Yəmir adam çox isə ehsas-ı dərdimi edə eləməz. Ayrı asar nəmrəzi yasır. Burada çox yersən, narahat olursan. Orada o cür narahatçılıqlar da yoxdur. Dünyanın qabili qiyas dəbi heçdir.